Deməli, bu parad daha çox, yəni təbii müstəqil analitiklər, ümumiyyətlə dünyada biraz rasional düşünməyi bacaran hər kəs 21-ci əsrin faşistlərinin faşizm üzərində qələbəni qeyd etməsi kimi qiymətləndirir. Yəqin ki, bu yanaşma ilə də tanışsınız və şükür ki, bu paradda Azərbaycan dövlət başçısı İlham Əliyev olmayacaq. Artıq dünən bu barədə informasiya verilib. Yəqin ki, dünənin ən populyar xəbərlərindən biri elə bu idi ki, Rusiya prezidentinin beynəlxalq məsələlər üzrə köməkçisi Yuri Uşakov Laos lideri ilə yanaşı Azərbaycan prezidentinin də qələbə paradına qatılmayacağını bildirdi. Mən istərdim ki, buna Ukraynadan olan reaksiyalara toxunaq. Yəni Ukrayna bunu necə qarşıladı, bu imtinanı? Hörmətli Mahir bəy, heç bir şişirtməsiz bildirirəm ki, bu Putinin parad hoqqabazlığı və bu dəvətlərlə bağlı 29 dövlət nümayəndəsi və dövlət rəhbərlərinin dəvət edilməsi məsələsi ortaya çıxandan sonra iki dövlət başçısı Ukrayna media məkanında iki dövlətin adı xüsusi hallanırdı. Azərbaycan çıxdı bu siyahıdan. Azərbaycan və Qazaxıstan. Azərbaycan və Qazaxıstanın davranışı və bu dövlətlər özlərini necə aparacaqlar? Nəyə görə? Azərbaycan aydındır. Azərbaycanın həm təyyarəsi vurulub, sərnişin təyyarəsi, çoxlu məsələlər var. Azərbaycan İkinci Dünya müharibəsinin, belə deyək, qələbə, faşizm üzərində qələbənin əsas oyuncularından Azərbaycan nefti, Azərbaycan neftçisi, Azərbaycan döyüşçüsü, Azərbaycan xanımı, Azərbaycan nəyi varsa İkinci Dünya müharibəsinə həsr edib. Amma Azərbaycanın adı bir yerdə Rusiya tərəfindən çəkilmir. Bunun əvəzinə 3 gün ərzində müharibə biləsiniz, heç bir müqavimətsiz faşistlərin işğalına tabi olan Minsk şəhəri qəhrəman şəhər hesab edilir. Aydındır ki, bombalanıb, dağıdılıb, sonradan olub ama. Ama Minsk bir gün olsun müqavimət göstərməyib, bunu biləsiniz. Bu öz yerində. Bilirsiniz, bu müharibənin, Rusiya-Ukrayna müharibəsinin 3 qalibi ola bilər. Bu qaliblərdən biri və birincisi Çindir. Rusiyanın gözünü dikdiyi ərazilərin xam malını daşıyıb aparır və sağlıq olsun, gələn həftə bir də görüşərik, özünüz də şahid olasınız ki, bu 2-3 gündə Çin Rusiyanın nəyi varsa bütün iqtisadi maraqlarını əl qoyacaq və müqavilələr bağlayacaq. Xi Jinping elə belə gəlməyib. Həm göstərir ki, bizim sistemlərimiz, yəni tək hakimiyyətlilik, bu monarxiyalar filan, bunlar biz bir yerdəyik. Yəni demokratiyalar bizim üçün keçərli və yararlı deyil. Bu öz yerində. Həm də Çinin xüsusi maraqları var. Aydındır ki, Ukrayna müharibəni udmaq istəyir və orada udmasa Ukraynanın mövcudluq problemi var. 2 və hamımız üçün əziz olan Türkiyənin və Türk dünyasının maraqları var. Bu müharibənin qalibi birbaşa 2 dövlət ola bilər. Onlardan biri Ukraynadır, biri Azərbaycandır. Azərbaycanı öz məncənəsində saxlayan 2 imperiya, Şimal imperiyası və Cənub imperiyası, Fars imperiyası. İkisi birləşiblər, Ukraynana müharibə aparırlar. Faktiki olaraq Azərbaycanı da əsrlərdir həm bölən xalqımızı, həm xalqımıza müəyyən məşəqqətlər yaşadan 2 imperiya bugün uduzmaq ərəfəsindədir. Və Azərbaycan xalqı, ümumi hamımız deyirəm, yəni o türkçülük, türkiyəçilik, falan məsələləri, milli təfəkkür, bunlar heç birinin hamısını qoyuram bura. Azərbaycan yanaşmasına Mərkəzi Asiya yaxın baxır. Mən bu ifadələri vallahi özümdən demirəm. Olca Süleymanovla dəfələrlə Ukraynada görüşmüşük. O Gogol mükafat laureatçısıdır. Almanya gələndə biz bu mövzuda çox ətraflı söhbət elədik. Bütün Mərkəzi Asiya və kim nə deyir desin, Türkiyənin o milli təfəkkürlü hissəsi Azərbaycana baxır. Milli düşüncə tərzi Azərbaycanda hamıdan daha ayıqdır. Daha, belə deyək, perspektivlidir. Daha bütövdür. Ona görə bu məsələlərdə biz təbii ki, çox sağ olun deyirik Azərbaycan tərəfə. Dediyim kimi, and içmirəm, Allah and olsun, Mahir bəy. Dünənləri Ukraynanın bütün, mən bəlkə 20 adama cavab verdim dünənləri. Dedim 50-50-dir, bilmirəm hələ. Ola bilsin, amma 50%-1-in 49%99-a qədərdir ki, ola bilsin gəlməyəcək. Çünki Azərbaycanın təyyarəsi ilə bağlı, həm də Azərbaycan ictimaiyyətinin biz əhval-ruhiyyəsində bilirik axı. Azərbaycan ictimaiyyətinin 90% əleyhinədir bu. Bu nə paradıdır, bu nə para toqqabazlığıdır. Azərbaycan nefti ilə 2-ci Dünya müharibəsini udmusunuz, Azərbaycanı
Adına heç olmasa heç bir Azərbaycanın adını çəkən yoxdur. Azərbaycan nefti ilə olub da faktiki 2-ci Dünya müharibəsi. O vaxtları indiki bu tümen filan yox idi ki, onu da getdi sonra Azərbaycanlılar, o Fərman Salmanov, sonra Azərbaycan neftçiləri, Ukrayna neftçiləri getdilər onlar. Yəni bu belədir. Güya Azərbaycana nəsə şirinləndirici məsələlər təklif ediblərmiş və Azərbaycan prezidenti yəqin ki, buna getmədi. Medal orden söhbəti vardı nəsə. Bəlkə siz onu deyirsiniz. Yəqin ki. Medalı da gözlərinə girsin, üzr istəyirəm, bilirəm, efir ifadələri deyil, o bezdiriblər hamını. Gəlir Azərbaycana Qundyayev, Kiril, Ukrayna knyaginyası, yəni kraliçası, knyaginya Olqanın ordenini verir Azərbaycan vitse-prezidentinə. Belə şey olar. Yəni bu nədir yanaşmadır? Knyaginya Olqa Kiyevdə oturub da, yəni Kiyevin knyaginyası, onun Moskvaya nə dəxli var? Moskva kilsəsinin, onun patriarxatına nə dəxli var knyaginya Olqanın? Yəni belə düşük, belə arsız, belə ardıcıl, qeyri-ardıcıl yanaşmalar var Moskvanın və bunlar artıq hamısı bilirsiniz, indi axı müharibə, 2-ci Dünya müharibəsi deyil, getsinlər hansısa düşərgədən, hansısa bir keçmiş əsr yəhudini getsinlər ki, gəlsin, dirəşsin Alman faşist zabitin üzünə. İndi hər ənin əlində 2 dənə, 3 dənə smartfon, iPhone var. İndi baş verənləri hamı çəkir və hamı da görür. Bu müharibə texnoloji müharibədir, bu müharibə fərqli müharibədir. Bu müharibədə informasiya çox tez yerinə çatır. Ona görə Rusiyanın bu müharibəni əvvəldən udmaq şansı yox idi. Heç vaxt. Allah'ın da olsun deyirəm, yəni, necə deyirlər, İsfahan burada deyil, yüzüylə boyu buradadır. 22-si, 23-dən 24-nə keçən gecə Ruslar bizə birinci ateş açan kimi mən Facebookda yazmışam. Çox şükür ki, müharibəyə başladılar. Rusiya imperiyasının sonu gəldi. Ukraynanın əhval-ruhiyyəsini biz bilirik. Ukrayna 1000 illik müharibənin axır ki, son nöqtələrini vurur. 1000 ildir ki, Rusiya Ukraynanı terror edir. 200 ildir Azərbaycanı terror edir, Gürcüstanı terror edir, Ermənistanı terror edir. Bax belə, hələ ki, Ukrayna milləti belə deyək, bu mənada bütövləşə bilib və dediyim kimi Ukrayna ictimaiyyəti çox yüksək qiymət verdi. Döyənləri İlham Əliyevin o qərarından sonra, daha doğrusu Uşakovun açıqlamasından sonra sizə əmin edirəm, bütün xəbər başlıqları, o cümlədən əsas milli portallar, aparıcı YouTube kanallar hamısı bundan xəbər verirlər ki, Azərbaycan getmədi. İndi qaldı görək Qazaxıstan nə deyir. İndi bu dəqiqə diqqətlər yönəlib ki, Tokayev nə deyir? Tokayevlə də bağlı bilirsiniz, orada da problem var. Rusiyanın 6 zabiti, yəni FSB zabiti sübut olunub ki, onlar FSB zabitləri olublar. Qazaxıstanda aranı qarışdırılıblar diplomat pasportu altında. London məhkəməsi bunun qərarını verdi. Yəni Tokayevin də əlində necə deyirlər, tutarlı fakt var. İndi nə qədər bundan istifadə edəcək, etməyəcək. Sadəcə olaraq Qazaxıstanın Rusiya ilə sərhəddi çox böyükdür, qorxurlar. Oradan da qorxurlar və rus dililər də çoxdur. Belə baxmayın, biz qalib dövlətiyik və bizim insanlarımızın 95%-i də oradan da patriotdur. Yəni bunu heç kəs gizlədə bilməz. Tək anormallar var ki, Moskvanın dediyinə oturub dura bilər, amma Azərbaycan da oradan da bir vətənpərvərlər ölkəsidir. Şəxsən buradan belə görsənir. Bu ana qədər hələ ki Qazaxıstanın imtinası barədə bir informasiya yoxdur və heç nə dəyişməsə sabaha qədər, sabah Putinin yanında bayaq adını çəkdiyiniz, xatırlatdığınız Mərkəzi Asiya Respublikaları ki, hələ də tam oyanmayıblar. Eyni zamanda Belarus və Ermənistan. Bizim işimizdir, Mahir bəy, bəs biz niyə televiziyadayıq sizinlə? Niyə biz burada oturub danışırıq? Bizim işimizdir. Mərkəzi Asiya yazıq neynəsin? Mərkəzi Asiya bir tərəfdən Çin, bir tərəfdən Rus. O bir tərəfdən də böyürdən də İran kimi bir dənə fanatik ölkə. Mərkəzi Asiya, biz özümüzə baxmayaq. Biz, nə bilim, dünyanın göbəyi də sayıla bilərik. Biz şərqin qərbiyik, qərbin şərqiyik. Bizim yanımızda Çin yox, o birisi yox. Biz hər zaman tarixi götürək baxaq da, Azərbaycanlılar hər zaman fərqləniblər. Bütün o, həm Türk dünyasından, həm İslam dünyasından. Hər zaman. İndi bu mənada, bilirsiniz, biz o qədər üzr istəyirəm, biz deyirik, yəni biz hamımızdan söhbət edir. Bu millət söhbəti deyilik, Azərbaycançılıqdan söhbət edir. Hamı bir yerdə. O qədər bacarıqlı bir xalqıq ki, təsəvvür edirsiniz, o boyda, cənubda o boyda imperiya, şimalda o boyda özbaşınalıq. Azərbaycanlı gedir, bir də görürsən ki, bir aydan sonra Moskvada özünə ev aldı, eşiyi aldı, nəmli ilə. Çünki zəhmət keçdi, işləyir.
Amma ruslar bizə bu qiyməti verirlər, verməyiblər heç zaman. Bizim götürüb torpaqlarımızı, vətənimizi bölüblər. Nəysə, bütün lətifələri, çukçalar haqqında, milli azlıqlar haqqında hamını ələ salmaq, indi də İlham Əliyevin dünənki bəyanatından sonra, daha doğrusu bildirişindən sonra, təbii ki, bütün deməli, o təyyarə məsələsindən sonraki ritorikanı biraz da gücləndirilib. Siz kimsiniz ki, bizim, nə bilim, paradımıza gəlmirsiniz. Təbii ki, bu mənada millət bütövləşməlidir, xalq bütöv olmalıdır. Çünki Rusiya tərəf çox təəssüf olsun ki, bayaqdan tərifləydik, nə tənqid eləyək. Azərbaycan siyasi hakimiyyəti yaranmış girəvədən, yaranmış vəziyyətdən istifadə edib Ermənistanla müqavilə imzalamadı. Çox təəssüf olsun. İndi o Balasanyanlar, nə bilim o ermənilər, təbii ki, həm də oradan da Rusiyanın belə bir planı var ki, Paşinyanı devirsinlər. Bu belədir, ona əl çəkmirlər. Və Qarabağa ermənilərin qaytarılması ilə bağlı. Rusiya bugünkü vəziyyətində qalarsa, amma qalan deyil. Allah'a şükür ki, yəni Rusiyanın Konstantin Zatulin kimi şovinist deyir ki, 6 aydan az vaxt qalıb. Bu formada yaşamasına, bu formatda qalmasına 6 aydan az vaxt qalıb. Doğrudan da belədir. Yəni biz bunu burada hiss edirik. Dünənki o aş süzən, süzgəc Rusiya səmasında bunu siz də hiss elədiniz. Bunu bütün dünya hiss elədi. Bunu Amerika Birləşmiş Ştatları hiss etdi. Amma hələ də qərbdə Mahir bəy, nüvə başlıqlarından qorxanlar, Rusiya ilə alver edənlər və müharibələrdə əsas o dəladuzlar, işbazlar, bunlar hələ də var. Yəni bu da faktdır. Amma yeni sanksiyalarda bilirsiniz. 2026-cı ilin dekabrın 31-də sonuncu gündür Rusiya ilə iqtisadi əlaqələrin kəsilməsi Avropa məkanında hamı. Yeni sanksiyalarda əgər birisi gün Rusiya yenidən müharibəni başlayarsa, biz daha çox əminik ki, Amerika Birləşmiş Ştatları Avropa Birliyinin sanksiyalarına qoşulacaq və Rusiyadan import mallar alan, yəni qəbul edən, idxal edən ölkələrə qarşı 500% rüsumlar tətbiq edəcək. Yəni, hadisələr artıq nəzərlər avtobana çıxıb Mahir bəy. Hadisələr artıq açılışına gedir. Biz istənilən halda Azərbaycan tərəfin belə addımını təqdir edirik Ukrayna olaraq. Yəni, çox vaxtında və yerində edilmiş addım. Azərbaycan bununla bu müharibənin qalib dövləti hesab edilə bilər. Və olacaqdır inşallah, sağlıq olsun, baxarıq. Bu ifadələri müharibə başlayandan deyirəm ki, müharibənin iki qalibi ola bilər. Bir Ukraynadır, bir Azərbaycan. Çünki Azərbaycanın düşmənləri də eyni vaxtda Ukraynanın düşmənləridir. İkisi də bu günləri həm siyasi, həm iqtisadi iflas ərəfəsindədirlər. Onun birinin adı Şimal İmperiyası, Şimal ayısıdır. Rus İmperiyasıdır, bir də cənubdakı Fars İmperiyasıdır.